Qənimət bəy, tamamilə haqlısınız. Bu 2 saat yarımlıq müsahibənin əhəmiyyətli bir hissəsi məhz həmin o Qarabağda ordumuzun, əsgər və zabitimizin canı qanı bahasına əldə olunmuş hərbi zəfərin təbliğinə yönəldi. Amma çox təəssüf ki, o təbliğ ordunun təbliğinə yox, şəxsən İlham Əliyevin PR-ının xidməti üçün istifadə edildi. Çox uzağa getmək lazım deyil, elə müsahibə başlayan kimi deməli ASTV-nin nümayəndəsi İlham Əliyevə müraciətlə sizin dəmir yumruğunuz ifadəsini işlədir və İlham Əliyev heç bir etiraz eləmir. Düzəliş etmir ki, o dəmir yumruq mənim yumruğum deyildi, əsgərimin yumruğu idi, millətimin yumruğu idi. Çox məmnunluqla bunu qəbul edir. Zaten aparılan siyasət də bunu təbliğ eləyir xalqa və məncə elə birinci səbəbi burada axtarmaq lazımdır ki, insanlar nə qədər təbliğ olunsa da bu qələbədən nəyə görə özlərini kənarda gördülər? Bu qələbəni dərindən yaşaya bilmədilər. Bəlkə də səbəblərin biri budur ki, bu qələbə onlardan oğurlanmış oldu. Bu qələbə bir nəfərin adına yazıldı. Bir nəfərin təbliğatı üçün istifadə olundu. Xalq da, ordu da kölgədə qaldı. Yalnız bir nəfərin, İlham Əliyevin təbliğatı üçün bu hərbi zəfərdən istifadə olundu. Məncə bu önəmli bir məqamdır. İkincisi, istənilən mövzu su istifadə ediləndə, ağı çıxanda o əlbəttə ki uğursuzluğa gətirib çıxardır. Qarabağda əldə olunmuş hərbi zəfər, Qarabağdakı erməni separatçılarının məğlubiyyətə məcbur edilməsi, onların məğlub olması, məruz qalmaları əlbəttə ki bizim ciddi bir hərbi uğurdur və bunu bu dərəcədə su istifadə edib siyasi məqsədlərlə, şəxsi məqsədlərlə həddindən artıq istifadə edilməsi insanlarda müəyyən bir etiraza səbəb olur. Yəni ölkənin o qədər problemi var ki, mən baxıram sosial şəbəkələrdə insanlar açıq bu barədə yazırlar ki, Qarabağdakı zəfəri amma uşaqlara yedizdirmək olmur. Uşaq azdırsa evdə, milyonlarla insan işsizdirsə, hətta bu vəziyyətdə də yaxşı sevindik. Çox gözəl torpaqlarımıza bayraqlarımız qaldırılıb. Bəs nə zaman bu 3 milyon işsizin işi olacaq? Bəs nə zaman Azərbaycanın 2 milyon yarımdan artıq uşağı normal qidalanacaq? Bəs nə zaman insanların normal qaydada günlük yemək dərdi olmayacaq? Sabahları nə yeyib, nə içəcəklərindən narahat olmayacaqlar? Bunların hamısı çox ağır problemlərdir. Yəni insanlar bir tərəfdən ərzaq istəyir, geyim istəyir, təhsil istəyir, müalicə olunmaq istəyir, dərman almaq istəyir, ala bilmir. Ona hər dəfə deyirlər, Qarabağda bayrağımızı qaldırmışıq. Xankəndində bayrağımızı qaldırmışıq. Yer çox gözəl, eşq olsun. Amma bəs mən dərmanlarımı necə alım? Mən dərman almaq istəyirəm axı. Mənə verdiyim pensiya tək mənim dərmanlarıma çatmır. Bəs mən bu aydan aya nə yeyim? Necə dolanım? Kimdən əl açım? İnsanlar bunun dərdini çəkirlər. Oradan valideyn deyir ki, mən övladımı bilmirəm sabah məktəbə necə göndərim? Sən yenə də çıxırsan deyirsən ki, Xankəndində bayraq qaldırdıq, Xocalıda bayraq qaldırdıq. Yenə də ürəyində deyir ki, çox gözəl. Amma mən uşağımı necə göndərim məktəbə? Onun dərdini mən çəkirəm. Tələbə olan uşağımı harada kirayədə yerləşdirə bilim mən? Əsgər olan övladımın ardınca mən necə gedim gəlim? Onun xəstələnəndə xərcini necə çəkim? Onun başqa xərclərini necə çəkim mən? Özümü, ailəmi necə dolandırım? Bank kreditlərini necə ödəyim? Nə vaxta qədər mən aydan aya kreditlərimi ödəmək dərdində qalacağam? Vətəndaş həddindən artıq böyük bir sosial məşəqqət altındadır. Baxın, çox doğru vurğulayırsınız ki, son sorğuların hamısı göstərdi ki, əhalimizin 80-90 faizi hətta bayramlarda belə normal süfrə aça bilmir evində. 80-90 faiz əhali bayramlarda belə sevinə bilmir. Hamı qüssəli, hamı dərd içində. Hər kəsin üz gözündən kədər yağır. İnsanların üzündən gülüş çəkilib, yoxa çıxıb. İnsanlar dolana bilmirlər. Axı biz təkrar-təkrar deyirik, bu sadəcə statistika deyil. Əgər ölkədə 3 milyon nəfərin sabit işi yoxdursa, əgər ölkədə orta pensiya 360 manatdırsa və bu axıl adamın bir aylıq dərmanlarının, müalicəsinin xərci deyilsə, əgər ölkədə 2 milyon yarım uşaq pulsuz böyüyürsə, əgər ölkənin 500 min nəfərə qədər fərdi əmək fəaliyyəti ilə məşğul olan bir səhər ailəsini dolandıran insanların vergi yükünü birdən-birə ilin əvvəlindən 4 dəfə artırmışsınızsa,
bu insanlar necə gülsünlər, necə sevinsinlər, necə bəhbəhlə qələbədən danışa bilsinlər. Axı bu insanlar qüssə içindədirlər, bu insanlar real dolanışıq problemləri yaşayırlar. Hələ işləyən insanların düz yarısının əmək haqqı, median əmək haqqı 480 manatın altındadır. Bu vəziyyətdə əlbəttə ki, insanları başa düşmək lazımdır. Ona görə də əlbəttə ki, Xankəndində bayrağın qaldırılması, Xocalıda bayrağın qaldırılması bizim çoxdankı arzularımız idi, reallaşıb çox gözəl. Amma bəs nə zaman bu ölkənin vətəndaşının probleminə bu hakimiyyət sahib çıxacaq? Bəs onların dərdindən nə zaman danışılacaq? Bunlar hamısı ölkə vətəndaşlarının o təkrar-təkrar təbliğata baxmayaraq, amma içdən sevinə bilməməsinin səbəbidir. Ac insan sevinə bilmir, əziz həmvətənlər. Siz əslində məndən də yaxşı bilirsiniz bu sualın cavabını. Çünki o suala cavab verməli olan, o paradoksu izah etməli olan ilk növbədə sizsiz ki, necə olur ki, sentyabr ayından bəri hər gün hökumətin saysız hesabsız təbliğat kanalları, televiziyaları, insanların başını dəng eləyib həmin bu hərbi zəfərlə, təbliğatla, amma insanların hətta bayramda belə üzü gülmür. Bunun səbəbini siz məndən də yaxşı bilirsiniz. Bəli, bu ilk növbədə ölkədə problemlərin çoxluğu ilə bağlıdır. Ədalətsizliklə bağlıdır, hüquqsuzluqla bağlıdır. Bir ölkədə 258 nəfər, balaca 10 milyonluq ölkədə 258 nəfər siyasi məhbus varsa, bir ölkədə Tofiq Yaqublu kimi, Qubad İbadoğlu kimi tanınmış siyasətçilər, müxalifət fəalları, jurnalistlər, ictimai xadimlər, elm xadimləri, professorlar, gənc jurnalist xanımlar, inanclı insanlar, saysız hesabsız, günahsız insan həbsxanalarda, məhbəsdə çürüdülürsə, bu millətin əlbəttə ki, üzü gülməz. Bu millət axı görür ki, cinayətkarlar bu ölkədə meydan suluyur, təmiz, dürüst adamlar dələduzluq adı ilə, ən müxtəlif qurama ittihamlarla həbs olunurlar. Bunların hamısı təsir göstərir. Və ən vacib bir məqamın üzərində mən dayanmaq istəyirəm. Əziz həmvətənlər, ilk baxışda adama belə gəlir ki, elə çoxumuz belə düşünürük ki, insanları ən çox narazı salan sosial problemlərdir. Amma mən əminəm ki, insanları ən çox narazı salan, onları hökumətə hiddətləndirən və o cümlədən bu son hərbi qələbələrə də bizim ürəkdən xalq olaraq, dərindən, içdən sevinə bilməməyinin səbəbi insanların aldadılmaqdır. İkinci Qarabağ savaşında Azərbaycan xalqı həqiqətən tarix yazdı. Həqiqətən hamı birləşdi, heç bir kəs fərariliyə yol vermədi. Təsəvvür edin, əks tərəfdə 10 min fərari vardı. Amma Azərbaycanda savadından asılı olmayaraq, yaşından asılı olmayaraq, fiziki sağlamlığından asılı olmayaraq bir kimsə fərariliyə eləmədi. Bu doğrudan da tarixə düşəcək bir hal idi. Və insanlar inandılar ki, belə bir milli fədakarlıqdan sonra ölkə həqiqətən dəyişəcək. Hökumətə yaxın olan şəxslər də müharibə dövrü belə ötürmələr eləyirdilər ki, qələbədən sonra ölkə dəyişəcək. İnsanlar buna çox inanmışdılar. Hamı düşünürdü ki, yəqin ki, hökumət də, bu rejim də mütəəssir olacaq xalqın bu fədakarlığının qarşısında və bu qalib xalqa haqq elədiyi həyatı yaşatmağa çalışacaq. Ən azı buna cəhd eləyəcək. İnsanlar inanmışdılar ki, daha müharibədən əvvəlki həmin o sosial məşəqqət, korrupsiya və monopoliyanın zülmü, ayrı seçkiliyi, ədalətsizlik olmayacaq. Daha o Qarabağ torpaqlarının bərpasına haram qoşulmayacaq, o torpaqların bərpasından pul qazanılmayacaq, korrupsiya yol verilməyəcək, qazilərə, müharibə veteranlarına xüsusi münasibət olacaq. Hər kəs buna inanmışdı. Həmin o inam yerə çırpıldı. İnam qısa müddətdən sonra aldadılmaqla əvəz edildi. İnsanlar kütləvi şəkildə aldadıqlarını düşündülər ki, onları aldadıblar. Bəli, bu insanlarda hiddətə, qəzəbə səbəb oldu. Baxın, 60 nəfərdən artıq qazinin intihar etməsi təkcə sosial problemlərdə bağlı deyil bu. Bunun içində həm də bu insanlara münasibətdə yol verilmiş nankorluğa bir üsyan var. O insanlar sadəcə çörək tapmadığına görə özlərinə qıymayıblar. Söhbət sadəcə sosial məşəqqətdən getmir. Bu özü çox ağır bir dərd olsa da. Onlar düşünürlər ki, mən axı haqq eləyirəm. Axı mən gözümü, qıçımı, qolumu, səhhətimi bu millət üçün qurban vermişəm. Nəyə görə indi mən övladımın üzünə baxa bilməyim, valideyimin üzünə baxa bilməyim, mən normal qaydada təmin olunmuyum bu ölkədə? Onlar o haqq etdiklərini ala bilmədikləri üçün həm də hiddətlənirdilər və öz canlarına qıyırdılar. Və
Ve eləcə də insanlarımızın çoxundakı küskünlük, o inamsızlıq aldadılmaqdan irəli gəldi. Baxın, indi Qarabağ torpaqları bərpa olunur. O bərpadan kimlər qazanır? Barmaqla sayılacaq qədər ailələr, onların şirkətləri, fərqi yoxdur Azərbaycandan yoxsa xaricdən. Ancaq oliqarx şirkətləridir bu işin faydasını görənlər. İnsanlar düşünürlər, necə olur ki, bu vətəni azad etməyin cəfasını çəkən biz, əsasən sadə insanlar, kasıb ailələrdən çıxmış əskərlər, amma yenə azad elədik, indi onun deməli faydasını görən eyni oliqarxlar, vaxtı ilə Bakının, nə bilim, Qubanın, Lənkəranın, Sumqayıtın, Gəncənin faydasını görənlər indi də gediblər Qarabağın faydasını görməyə. İndi də orada qaz vurub qazan doldurmaqla məşğuldurlar. Eyni adamlar, onların ki, heç bir rolu olmuyor bu torpaqların azad edilməsində. Baxın, bu mənəvi cəhətdən xalqın aldadılması insanları çox ciddi şəkildə küstürüb. Bu da çox mühüm faktordur. Və nəhayət, İlham Əliyev deyir ki, biz torpaqlarımızın üzərində suverenliyimizi bərpa eləmişik. Ona görə suverenliyi deyir ki, axı ərazi bütövlüyünü çoxdan elan edib. O zaman hansı ki Azərbaycanın ərazi bütövlüyü təmin olunmamışdı. İkinci Qarabağ savaşından sonra. O zaman deyib ki, ərazi bütövlüyümüzü təmin eləmişik. Biz o zaman izah edirdik ki, təmin olunmuyor. Biz haqlı çıxdıq, yeri gəlmişik. Amma indi başqa ifadə ilə deyir ki, suverenliyimiz təmin oldu. Necə təmin oldu? Bəs Rusiya ordusu nə gəzir orada? İnsanlar bunun da acısını hiss edirlər axı. Bəli, bizə 100 ildən artıqdır ki, bu zülmü qonşuların əli ilə yaşadan Rusiyadır. Həmin Rusiya İndi maska taxaraq ordusunu başqa bir formada yenə də saxlayıb Qarabağda. Bu da insanların o ürəkdən sevinməsinə əngəl olur. İnsanlar hansı bir oyunun çevrildiyini bilmirlər. Narahatdırlar ki, nəsə sağlam olmayan bir şey baş verir. Amma onlar axıra qədər bilmirlər ki, nədən ibarətdir bu sağlam olmayan bir şey. Biz nəyə görə bütün dünya tərəfindən təcrid olunmuş, dünənə qədər bizim də güldüyümüz Şimali Koreyaya, İndi möhtac olmuş Rusiyanın biz nəyə görə yedəyində gedirik? Və bu yedəkdə getmək bizi hara aparır? Rusiya kimi, Belarus kimi, Şimali Koreya kimi bizi də dünyadan təcrid olunmaq gözləmir ki, insanlar bunu da fikirləşirlər. Ona görə də baxın, neçə aydır? 3-4 aydır. Bütün təbliğat vasitələri səhərdən axşama qədər onlarla, yüzlərlə təbliğat vasitələri Mətiyələr deyirlər, insanları məcbur edirlər, tanınmış adamları da məcbur edirlər, bu xora qoşulsun, hamı danışır, mət eləyir. Amma insanlar böyük bir kədər içindədirlər. Ürəkdən və sona qədər sevinə bilmirlər. Çünki müəmmalar və sosial qayğılar, ədalətsizlik, hüquqsuzluq, qeyri-müəyyənlik, sabahdan əmin olmamaq, övladlarının gələcəyindən əmin olmamaq insanların üzündən sevinci yoxa çıxardı, çox təəssüf ki.